Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsində Azərbaycan uşaqlarının 4-cü forumuna seçilən bir qrup uşaqla görüş keçirilib. Görüşdə komitə sədri Hicran Hüseynova çıxış edərək bildirib ki, rəhbərlik etdiyi qurum uşaqların öz hüquqları ilə bağlı qərarların qəbul edilməsində iştirakını təmin etmək, uşaqlara öz problemləri ilə bağlı təşəbbüslərlə çıxış etmək və təkliflər vermək imkanı yaratmaq, həmçinin ictimaiyyətin diqqətinin uşaq hüquqlarının qorunmasına yönəldilməsi məqsədi ilə 2009-cu ildə Azərbaycan uşaqlarının 1-ci forumunu keçirib. Qeyd olunub ki, bu yaxınlarda keçiriləcək uşaqların 4-cü forumunda iştirak edəcək uşaqların seçilməsi üçün isə 2017-ci ilin mart-aprel aylarında regional görüşlər keçirilib. Həmin görüşlərdə uşaq hüquqları sahəsində bilikləri olan, mövzu üzrə fikirlərini sərbəst ifadə edən uşaqlar seçilib. Bugünkü görüşdə iştirak edən uşaqlar da onlara göstərilən etimadı hər zaman doğrulacaqlarına əminlik ifadə ediblər. Xəyalə Məmmədova, Şakir Qurbanov, Hümbət Məmmədov, Azərtac.